Təsəvvür edin, qarşınızda duran planetin ən qorxunc yırtıcısı T-Rex'dir. İstənilən canlı onun qarşısından qaçıb canını qurtarmağa çalışar. Amma bir canlıdan başqa. O qaçmır. Çünki o qaçmaq üçün yox, müdafiə üçün yaranıb. Qarşınızda təkamülün yaratdığı ən mükəmməl zirehli qala ankilozavr. Bu canlı dinozavrlar dövrünün son akordlarında, təxminən 68-66 milyon il əvvəl son təbaşir dövrü səhnəyə çıxıb. Adı Yunan dilindən gəlir. Birləşmiş kərtənkələ mənasını verir. Çünki sümükləri bir-birinə elə birləşmişdi ki, sanki bütöv bir qalxan yaradırdı. Ankilozavr magniventris öz ailəsinin ən nəhəng nümayəndəsi idi. Uzunluğu 8 metrə, çəkisi isə 8 tona çatırdı. O müasir bir Afrika filindən daha ağır idi. O Şimali Amerikanın qərbində Cəhənnəm dərəsi adlanan ərazidə hökmranlıq edirdi. Onun yaşadığı dünya isti və rütubətli idi. Sıx meşələr, bol sulu çay vadiləri. Ankilozavrın ən heyrətamiz xüsusiyyəti onun osteoderm adlanan sümük piltələri idi. Bu zireh sadəcə kürəyini deyil, boynunu, başını, hətta göz qapaqlarını belə örtürdü. Bəli, o gözünü qırpanda belə gözünün önünü zirehli qapaqlar örtürdü. Burnu qeyri-adi dərəcədə mürəkkəb idi. Bu həm yeyilmə qabiliyyətini artırır, həm də beynini sərin saxlamağa kömək edirdi. O əsasən alçaq boylu bitkilərlə, qıclar və kollarla qidalanırdı. Geniş dimdiyi ona böyük miqdarda ot bitmə imkanı verirdi. İlk dəfə 1908-ci ildə məşhur paleontoloq Barnum Brown tərəfindən kəşf ediləndə elm dünyası şoka düşdü. İnsanlar o vaxta qədər belə bir canlı tank görməmişdilər. Müasir dövrdə ankilozavr populyar mədəniyyətin ulduzudur. Yura dövrü parkı filmlərindən tutmuş video oyunlarına qədər harada keçilməz müdafiə lazımdırsa, orada o var. O insanların təsəvvüründə təbiətin yaratdığı ən mükəmməl müdafiə maşını kimi qalıb. Onun sadəcə passiv müdafiəsi yox idi. Quyruğunun ucunda sümük toppuz yerləşirdi. Bu toppuz o qədər ağır və möhkəm idi ki, quyruğun bir zərbəsi ilə belə T-Rex'in ayaq sümüyünü sındıra bilərdi. Lakin 66 milyon əvvəl baş verən məşhur asteroid fəlakəti bu tankın da sonunu gətirdi. Zirehi onu ən qorxunc yırtıcılardan qoruya bilərdi, amma aclıqdan və iqlim dəyişikliyindən qoruya bilmədi. Yer üzündəki bitki örtüyü məhv olanda bu nəhəng ot yeyənlər üçün qida bitdi və onların dövrü sona çatdı. Maraqlıdır ki, ankilozavrın tam skeleti nadir tapılır. Çünki onlar öləndən sonra zirehləri dağılır və sümükləri səpələnirdi. Lakin tapılan fraqmentlər sübut edir ki, onların zireh düzülüşü bugünkü timsahların və armadilloların zirehlərindən qat-qat mürəkkəb olub. Alimlər hələ də quyruq toppuzunun zərbə gücünü hesablamaq üçün fiziki modelləşdirmələrdən istifadə edirlər. Nəticələr isə qorxuncdur. Bu, canlı aləmdə mövcud olmuş ən dağıdıcı bioloji silahlardan biridir. Ankilozavr bizə vacib bir dərs verir. Nə qədər qalın zirehə ya da nə qədər güclü silaha sahib olsan da, dəyişən dünya qarşısında hamı bərabərdir. Təbiət bizə göstərir ki, güc təkcə əzələdə və sümüklərdə deyil, həm də uyğunlaşmaqdadır. Bu nəhəng tanklar milyon illər boyu hökmranlıq etdilər. İndi isə daşlaşmış sümükləri ilə bizə yer üzündə həyatın nə qədər kövrə və qiymətli olduğunu pıçıldayırlar. Onları unutmamaq əslində öz gələcəyimizi anlamaqdır. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.